Azərbaycan Respublikası Baş Naziri Novruz Məmmədov dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin əmək haqqının artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 18 iyun tarixli 1259 nömrəli sərəncamının icrasının təmin edilməsi barədə sərəncam imzalayıb. Sərəncama görə Ədliyyə Nazirliyi, Maliyyə Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Təhsil Nazirliklərinin və icra prosesində müəyyən ediləcək digər aidiyyatı dövlət orqanları ilə razılaşdırılmaqla aşağıdakı işlər həyata keçirilməlidir. Prezidentin aktlarının dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin əmək haqqının artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 18 iyun tarixli 1259 nömrəli sərəncamına uyğunlaşdırılması ilə bağlı təkliflərini 2 ay müddətində Nazirlər Kabinetinə təqdim etməlidir. Nazirlər Kabinetinin normativ hüquqi aktlarının sərəncama uyğunlaşdırılması ilə bağlı təkliflər 2 ay müddətində Azərbaycan Respublikası Nazirlər Kabinetinə təqdim olunmalıdır. Maliyyə Nazirliyi, Ədliyyə, Əmək və Əhalinin Sosial Müdafiəsi və Təhsil Nazirlikləri ilə sərəncamın birinci hissəsinə əsasən dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin aylıq vəzifə maaşlarının müəyyən edilməsi ilə bağlı razılaşdırılmış təkliflərini 1 ay müddətində Nazirlər Kabinetinə verməlidir. Razılaşma prosesinin iştirakçıları bu sərəncamın icrası ilə bağlı norma yaratma vəzifələrindən irəli gələn məsələlər üzrə müvafiq tədbirlər görüb, icra vəziyyəti tələb edildikdə məlumatları icra üçün ayrılmış müddətin birinci yarısı başa çatana dək Azərbaycan Respublikasının Nazirlər Kabinetinə təqdim etməlidirlər. Eyni zamanda, hüquqi aktların layihələrini əsas icraçıya təqdim edən subyektlər normativ hüquqi aktlar haqqında Azərbaycan Respublikası Konstitusiyası Qanununun müvafiq olaraq 48.2-ci, 48.3-cü və 48.5-ci maddələrinin tələblərinə əməl edilməsini təmin etməlidirlər. Mərkəzi icra hakimiyyəti orqanları 3 aydan gec olmayaraq sərəncamın 2.3-cü bəndinin və 3-cü hissəsinin icrasını təmin etmək məqsədi ilə öz səlahiyyətləri daxilində norma yaratma vəzifələrindən irəli gələn tədbirlər görüb, normativ hüquqi aktlarını və ya təkliflərinin olmadığı barədə məlumatı Azərbaycan Respublikasının Ədliyyə Nazirliyinə təqdim etsinlər və icra vəziyyəti tələb etdikdə Azərbaycan Respublikasının Nazirlər Kabinetinə məlumat verməlidirlər. Ədliyyə Nazirliyi, Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquqi aktlarının və normativ xarakterli aktlarının sərəncama uyğunlaşdırılmasını təmin edib, bu barədə 4 ay müddətində Azərbaycan Respublikasının Nazirlər Kabinetinə məlumat verməlidirlər. Bu sərəncamın 1-ci, 3-5-ci hissələrinin icrasına nəzarət Azərbaycan Respublikası Nazirlər Kabineti aparatının hüquq şöbəsinə, 2-ci hissəsinin icrasına nəzarət Maliyyə və İqtisadiyyat Məsələləri şöbəsinə həvalə edilib.